Siz nəqliyyat, rabitə və yüksək texnologiyalar naziri vəzifəsinə təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu etimadı siz doğrulacaqsınız. Rəhbərlik edəcəyiniz sahələrə mən daim böyük diqqət göstərmişəm, bugün də göstərirəm. Və son illərdə bu sahələr uğurlu inkişaf edib. Mən prezident vəzifəsinə seçiləndə həm nəqliyyatda, həm rabitə sahəsində vəziyyət bizi qane etmirdi. Yüksək texnologiyalardan ümumiyyət çox söhbət getmirdi. Yollar bərbad vəziyyətdə idi. Dəmir yollar infrastrukturu köhnəlmişdi. Dəniz nəqliyyatı sahəsində hər hansı bir irəliləyiş yox idi, əksinə bizim donanmamız böyük dərəcədə köhnəlmişdir. Bütövlükdə bu sahədə vəziyyət ürəkaçan deyildi. Və görülmüş tədbirlər nəticəsində bugün Azərbaycan nəqliyyat sahəsində dünyada lider dövlətlərdən biridir. Bunu həm Azərbaycan vətəndaşları görürlər, eyni zamanda beynəlxalq təşkilatların reytinglərində Azərbaycan daim yüksək yerlər tutur. Təkcə Davos Ümumdünya İqtisadi Forumunun hesabatına baxmaq kifayətdir ki, hər kəs görsün ki, bu sahədə çox ciddi islahatlar aparılıb və Azərbaycan reytinglərə görə dünya miqyasında qabaqçıl yerlərdədir. Avtomobil yollarının keyfiyyətinə görə 24-27-ci yerləri bölüşürük. Dəmir yollarının səmərəliyinə görə dünyada biz 11-ci yerdəyik. Hava nəqliyyatının səmərəliyinə görə dünyada 12-ci yerdəyik. Yəni, bu yüksək yerləri əldə etmək böyük səylər tələb edirdi, düşünülmüş siyasət tələb edirdi. Və əlbəttə ki, nəqliyyat infrastrukturuna qoyulan vəsait bu yeni vəziyyəti yaratmış və nəqliyyat sahəsində qoyulmuş vəsait bugün ölkəmizin iqtisadi inkişafına da müsbət təsir göstərir, xüsusilə qeyri-neft sektoruna. Çünki yol olmayan yerdə inkişaf da olmur. Yol olmayan yerdə fermer öz məhsulunu bazar başına çatdıra bilmir. Dəmir yolları olmayan yerdə heç bir tranzit imkanlarından söhbət gedə bilməz. Ona görə biz ilk növbədə ölkə daxilində infrastrukturu tamamilə yenidən qurduq və eyni zamanda ölkəmiz üçün çox vacib olan və uzun müddətli inkişaf strategiyamıza uyğun olan tranzit imkanları da yaratmışıq. Son 17 il ərzində 17 min kilometrdən çox avtomobil yolu tikilib, həm magistral yollar, həm kənd yolları, şəhərlər arası yollar və bu proses bugün də davam etdirilir. Eyni zamanda bu il azad edilmiş torpaqlarda yol infrastrukturunun yaradılmasına da start verilmişdir və planlı şəkildə biz bu işləri görəcəyik və faktiki olaraq Füzulidən Şuşa şəhərinə açılmış yeni yol onu göstərir ki, ən qısa müddət ərzində biz bu işləri görə bilirik. Dəmir yolu nəqliyyatı sahəsində ölkə daxilində önəmli layihələr icra edildi. Dəmir yollarımızın reabilitasiyası layihələri icra edildi. Bakı dairəvi dəmir yolu inşa edildi və bu sərnişin daşımaları üçün, insanların rahatlığı üçün çox önəmli hadisədir. Dəmir yolları vağzalı müxtəlif şəhərlərdə inşa edildi. Əlbəttə ki, Bakı-Tbilisi-Qars dəmir yolunun Azərbaycanın təşəbbüsü ilə inşa edilməsi bölgəmizdə və bütövlükdə Avrasiyada yeni nəqliyyat xəritəsini yaratdı. Və hal-hazırda bu yoldan istifadə edərək bizim tərəfdaşlarımız öz məhsullarını müxtəlif istiqamətlərə çatdırırlar. Bildirməliyəm ki, Azərbaycan ərazisindən keçən yolların çox şahəli olması bizim imkanlarımızı böyük dərəcədə artırır və baxmayaraq ki, pandemiya dövründə, bütövlükdə, bütün dünyada iqtisadiyyat
tənəzzülə uğradı. Ancaq bildirməliyəm ki, şimal-cənub nəqliyyat dəhlizi ilə aparılan yüklərin həcmi təxminən 20% artmışdır. Hal-hazırda bizim dəmir yolu infrastrukturumuzdan bir çox ölkələr istifadə edir. Çin, Qazaxıstan, Xəzər dənizi, Azərbaycan marşrutu və Avropa marşrutu mövcuddur. Eyni zamanda Əfqanistan, Türkmənistan, Xəzər dənizi, Azərbaycan, Avropa marşrutu mövcuddur. Bakı-Tbilisi-Qars dəmir yolunu biz Lapis-Lazuli yolu ilə faktiki olaraq birləşdirdik və burada çox şahəli nəqliyyat infrastrukturu əlbəttə ki, öz rolunu oynamışdır. Çünki bizim imkanlarımız genişlənib. Mənim təşəbbüsümlə bir neçə il bundan əvvəl istismara verilmiş Bakı gəmi qayırma zavodunda bütün növ gəmilər istehsal oluna bilir və biz bu istehsalı hər il artırırıq. Hal-hazırda tankerlər, RORO gəmiləri, yük gəmiləri istehsal olunur və biz bu sahədə xaricdən asıllığı aradan qaldırmışıq. Millərlə iş yeri yaratmışıq və neft-qaz əməliyyatlarında iştirak edən şirkətlər üçün də imkanlar yaratmışıq. Onlar da öz sifarişlərini yerləşdirirlər. Biz Xəzər gəmiçiliyini müasirləşdirə bilmişik və Xəzərdə ən böyük donanmaya sahibik və hər il donanmaya yeni gəmilər təqdim edilir və Bakı Beynəlxalq Dəniz Ticarət Limanı Xəzər dənizində yük daşımaların təşkili üçün əvəz olunmaz rol oynayır. Birincisi, biz Bakı şəhərindən limanı çıxartdıq və Bakının ekoloji vəziyyətinə bu müsbət təsir göstərmişdir. Eyni zamanda yeni istirahət zonası yaradılıb və Ələtdə ən müasir dəniz ticarət limanının işə düşməsi bizim imkanlarımızı böyük dərəcədə artırıbdır. Hava nəqliyyatına gəldikdə təkcə onu demək kifayətdir ki, bugün bizim təyyarə parkı ən müasir parklardan biridir. Həm yük təyyarələrimiz, həm sərnişin təyyarələrimiz müasirdir. Dünyanın aparıcı şirkətlərinin istehsalıdır. Və Bakı Heydər Əliyev Beynəlxalq Havalimanı 5 ulduzlu havalimanıdır və dünyada belə havalimanlarının sayı 10-a yaxındır. MDB-də isə artıq neçə ildir ki, Heydər Əliyev Beynəlxalq Havalimanı birinci yerdədir. Və digər şəhərlərimizdə mənim göstərişimlə inşa edilmiş havalimanları bizim nəqliyyat potensialımızı böyük dərəcədə gücləndirir. Son illərdə 7 havalimanı inşa edilmişdir. Onlardan 6-sı beynəlxalq statusa malikdir və bütün növ təyyarələri, o cümlədən ən ağır yük təyyarələrini qəbul edə bilir. Və bildiyiniz kimi, Füzuli şəhərində yeni beynəlxalq havalimanının inşasına start verildi. Azad edilmiş torpaqlarda ya Laçin, ya Kəlbəcər rayonlarının ərazisində ikinci beynəlxalq havalimanı inşa ediləcək. Bir sözlə, nəqliyyat sektoruna göstərilən diqqət və aparılan düşünülmüş siyasət bax bu reallığı yaratmışdır. Və bugün nəqliyyat sektorumuz həm müasirdir, həm ölkə qarşısında duran vəzifələri icra etmək imkan verir. Eyni zamanda bu sahəyə qoyulan investisiyalar, milyardlarla dollar səviyyəsində sərmayələr, onlar öz növbəsində artıq bizim qeyri-neft iqtisadiyyatımıza öz müsbət təsirini göstərir. Nəqliyyat sektoruna qoyulan sərmayələr, onlar 1 ilə, 2 ilə, hətta 5 ilə, 10 ilə geri qayıdan sərmayələr deyil. Bu, uzun müddətli sərmayədir. Ölkənin inkişafı üçün, insanların rahatlığı üçün və uzun müddətli, dayanıqlı inkişafa nail olmaq üçün bu sərmayələr qoyulubdur. Digər sahələrə gəldikdə, burada da müsbət
dinamika var, tərəqqi var, rabitə və yüksək texnologiyalar sahəsində Azərbaycan hesab edirəm ki, bölgədə mərkəzi rol oynayır və təsadüfi deyil ki, dünya miqyasında artıq böyük nüfuz qazanmış Bakutel sərgisi ənənəvi olaraq Bakıda keçirilir və Beynəlxalq Telekommunikasiya İttifaqının rəhbərləri ilə mənim çoxsaylı görüşlərim onu göstərir ki, bizdə bu sahəyə qoyulan investisiyalara və verilən diqqətə yüksək qiymət verilir beynəlxalq təşkilatlar tərəfindən. Biz rabitə sahəsində hesab edirəm ki, ölkə daxilində bütün əsas məsələləri həll etmişik. İnternet istifadəçilərinin sayı 80%-dən çoxdur və bildiyiniz kimi və hər kəs bunu bilir, internet Azərbaycanda azaddır, heç bir senzura yoxdur, heç bir məhdudiyyət yoxdur. Texnoloji inkişafla bağlı, əlbəttə görülmüş işlər arasında peykləri mən qeyd etməliyəm. Siz bu sahəyə rəhbərlik edən şəxs kimi bütün bu işləri yaxşı bilirsiniz və peykləri biz orbitə çıxaranda bəziləri sual verirdilər ki, nə üçün bu lazımdır? Ancaq həyat göstərdi ki, bu bizə çox lazımdır və həm müharibə dövründə, həm müharibədən sonraki dövrdə peyklərdən istifadəmiz bizə çox böyük üstünlük təmin etdi. Bizim həm telekommunikasiya, həm yer səthini müşahidə edən peyklərimiz qarşıda duran bütün vəzifələri icra etmək üçün imkan yaradır. Biz məhdud sayı olan kosmik klubun üzvüyük. Burada kadr hazırlığı əlbəttə ki, önəmli rol oynayır və bu sahədə çalışan kadrlar, artıq onlar bizim ümumi intellektual potensialımızı gücləndirirlər. Eyni zamanda vətən müharibəsi dövründə onlayn formatda düşmənin hərəkətlərini izləmək və onların təhribatlarının qarşısını almaq əlbəttə ki, bizə əlavə üstünlük yaratdı və təsadüfü deyil ki, dünyada hərbi ekspertlər tərəfindən vətən müharibəsi Azərbaycan tərəfindən aparılan əməliyyatlar 21-ci əsrin müharibəsi adlandırıldı. Çünki bu texnoloji inkişaf baxımından bir yenilik idi. Müharibədən sonra hal-hazırda bizim bərpa işləri ilə bağlı planlarımız üçün də peyklərin çox böyük əhəmiyyəti var və sizin mənə təqdim etdiyiniz məlumatlar əsasında biz indi mina təmizləmə işləri ilə məşğuluq, daha çox böyük səmərə ilə eyni zamanda kənd təsərrüfatının inkişafı ilə bağlı, meşə fondunun həcmi ilə bağlı, bizim su resurslarının, ekoloji vəziyyətin gələcək inkişafı ilə bağlı peykdən ötürülən məlumatlar xüsusi əhəmiyyətə malikdir və biz burada heç bir ölkədən asılı deyilik. Eyni zamanda gələcəkdə bərpa işlərini düzgün təşkil etmək üçün bu imkanlar əlbəttə ki, bizə böyük üstünlük yaradır. Bir sözlə, Azərbaycanda həm nəqliyyat, həm texnologiyalar rabitə sahəsində görülmüş işlərə müsbət qiymət vermək olar bir mənalı şəkildə və bu müsbət qiyməti o cümlədən dünyanın aparıcı maliyyə təşkilatları, maliyyə qurumları və Davos Ümumdünya İqtisadi Forumu vermişdir. Gələcək vəzifələrə gəldikdə, əlbəttə ki, bu müsbət dinamika saxlanmalıdır. Eyni zamanda heç kimə sirr deyil ki, dünyada texnologiyalar o qədər sürətlə inkişaf edir ki, biz bu inkişafa uyğun şəkildə addımlarımızı atmalıyıq. Əlbəttə, Azərbaycanda texnologiyaların inkişafı sahəsində daha böyük addımlar atılmalıdır. Xüsusilə gəncləri bu işlərə biz daha geniş miqyasda cəlb etməliyik. Mən istedadlı gənclərlə görüşlər əsnasında bir şey gördüm ki,
onların bazıları öz biliklerini, innovasiyaları hayata geçirmek için harici üst tuturlar. Mesela şu startuplarla bağlı olan bizim siyasetimiz elbette ki müsbettir. Ancak bu istedadlı gençlerle görüşler esnasında aydın oldu ki onların birçokları hariçte faaliyet gösterirler ve Azerbaycan'a gelirler, gidirler. Biz öyle bir şerait yaratmalıyız ki istedadlı gençlerimiz Azerbaycan'da faaliyet göstersinler, öz biliklerini tam burada realize edebilsinler ve ülke iktisadiyatına, ülkemizin güçlenmesine hizmet etsinler. Ona göre yeni texnologiyaların Azerbaycan'da tətbiqi prioritet meselelerden biridir. Burada ilk növbədə elbette ki dünyada artık üzə çıxan en müasir texnologiyaların Azerbaycan'da tətbiqindən söhbət gedir. Bunu biz mütləq etməliyik. En müasir texnologiyalar bütün sahələrdə Azerbaycan'da tətbiq edilməlidir. Eyni zamanda Azerbaycan'da istedadlı insanların faaliyeti daha düzgün təşkil edilməlidir ki, Azerbaycan texnologiyaların istehsalçısı kimi də öz rolunu oynasın və öz sözünü desin. Nə üçün biz, məsəl üçün, ictimai xidmətlər sahəsində texnologiyaları icad edən və ixrac edən ölkəyə çevrilə bilmək? Çünki düzgün hədəflər qoyulmuşdur. Kadr təminatı düzgün seçilmişdir və prezident tərəfindən daim bu sahəyə diqqət göstərilir. Ancaq bu diqqət bütün qurumlar tərəfindən göstərilməlidir. Çünki bəzi hallarda mənim tərəfimdən verilən tapşırıq müəyyən müddət ərzində icra edilir, ondan sonra icra edilmir, yaxud da ki unudulur, yaxud da ki hansısa başqa xoşa gəlməz hallar meydana çıxır. Ona görə dövlət qurumları, nazirliklər, dövlət şirkətləri, onlar mənim göstərişlərimi axıra qədər icra etməlidirlər və belə olan halda heç bir yerdə aksama olmayacaq. Yeni texnologiyaların tətbiqi bizə imkan verəcək ki, biz bundan sonra da öz hərbi gücümüzü daim yüksək səviyyədə saxlaya bilərik. Bugün Azərbaycan döyüş meydanında öz üstünlüyünü göstərib, həm qəhrəman övladlarımızın şücaəti, fədakarlığı, eyni zamanda texniki təchizat və əlbəttə ki, yeni texnologiyaların tətbiqi müharibədə qələbənin qazanılmasının əsas amillərindən biridir. Və texnoloji təminat əlbəttə ki, bizə əlavə imkanlar yaratdı. Ancaq mən bunu bir də demək istəyirəm, dəfələrlə demişəm, torpaqları azad edən Azərbaycan əskəri olub, Azərbaycan zabiti olub, bayrağı da azad edilmiş torpaqlara gətirən və yüksəklərə qaldıran da Azərbaycan vətəndaşı olub. Buna baxmayaraq, biz texnoloji inkişaf baxımından bu sahədə daim qabağa baxmalıyıq. Hərbi sahədə yenilikləri Azərbaycana gətirməliyik. Nəzərə alsaq ki, bizim bu sahədə aparıcı ölkələrlə çox sıx əlaqələrimiz var, dostluq əlaqələrimiz var. Və Azərbaycana bu sahədə deməli texnoloji ixracla bağlı hər hansı bir məhdudiyyət yoxdur. Biz bu sahədə daim qabaqlayıcı addımlar atmalıyıq və hər zaman öz siyasətimizi elə qurmalıyıq ki, Azərbaycanın hərbi potensialı, müdafiə qabiliyyəti daim yüksək səviyyədə olsun və heç vaxt heç kim bizə qarşı hər hansı bir təhribat törətməyə belə də cəhd eləməz. Azad edilmiş torpaqlarda bərpa işlərini apararkən mütləq yüksək texnologiyalardan istifadə olunmalıdır. Hal-hazırda minalardan təmizləmə prosesi gedir. Bununla paralel olaraq şəhərsalma layihələri icra edilir.
şəhərlərin qurulması, deməli orada insanlar üçün şəraitin yaradılması və ondan sonra şəhər salma işləri başa çatandan sonra, layihələr başa çatandan sonra artıq praktiki inşaat işlərinə bir start verəcəyik və burada infrastruktur layihələri ilə bərabər mütləq nəqliyyat və texnologiyalar sahəsi də diqqət mərkəzində olmalıdır. Bütövlükdə mən artıq bəyan etmişəm ki, azad edilmiş ərazilər yaşıl enerji zonası olmalıdır. Buna imkan var. Bizim su resurslarımız kifayət qədər geniş həcmlidir. Eyni zamanda günəş və külək enerji növlərinin yaradılması üçün imkanlar var. Xarici tərəfdaşları, investorları bu işlərə mütləq cəlb etmək lazımdır. Yerli şirkətlərə şərait yaratmaq lazımdır. Azad edilmiş torpaqlar yüksək texnoloji inkişaf ərazisi olmalıdır. Yaşıl enerji zonası ilə bərabər kənd təsərrüfatında ən müasir texnologiyalar tətbiq edilməlidir. Nəzərə alsaq ki, azad edilmiş ərazilərdə torpaq çox münbitdir. Həm bitkiçilik, həm heyvandarlıq üçün çox böyük imkanlar var. Çox böyük örüş sahələri var. Orada kənd təsərrüfatının ən müasir texnologiyalar əsasında inkişafı mütləq təmin edilməlidir. Və indidən biz bu işi planlaşdırmalıyıq ki, məhsuldarlıq yüksək olsun. Azad edilmiş ərazilərdə qurulacaq şəhərlər və kəndlər Smart City, Smart Village, yəni ağıllı şəhər, ağıllı kənd konsepsiyası əsasında qurulmalıdır. İndidən bu işləri planlaşdırın. Şəhər salma aparılarkən, layihələr deməli icra edilərkən mütləq dünyanın ən qabaqcıl texnologiyaları orada tətbiq olunsun. Və ondan sonra bu və bəlkə də bununla paralel olaraq bizim digər şəhər və kəndlərimizdə buna oxşar layihələri də icra etmək lazımdır. Çünki əgər biz bunu bugün etməsək, sabah biz geri qalacağıq. Biz geri qala bilmərik. Davos Ümumdünya İqtisadi Forumundakı iştirakım əsnasında bildiyiniz kimi onlarla, şirkətlə mən görüşürəm və onların arasında böyük əksəriyyəti texnoloji şirkətlərdir. Və görürəm ki, dünyada hansı yeniliklər var, hansı müsbət inkişaf var və çalışıram ki, o şirkətləri Azərbaycana cəlb edim. Ona görə ağıllı şəhər, ağıllı kənd konsepsiyası işlənməlidir və tətbiq edilməlidir. Kadr hazırlığı xüsusi yer tutur. Hesab edirəm ki, hal-hazırda bu sahədə kifayət qədər peşəkar kadr potensialı yaranmışdır. Biz gənclərimizi xaricdə aparıcı ali məktəblərdə oxutmaq üçün böyük proqramlar icra etdik və bugün bu davam edir. Və şadam ki, gənclərimizin böyük əksəriyyəti xaricdə təhsil alan gənclər ölkəmizə qayıdıblar və bu bizim kadr potensialımızı gücləndirir. Bu sahədə təhsillə bağlı hesab edirəm ki, sizin nazirliyiniz müvafiq ali məktəblərlə də sıx təmasda olmalıdır ki, kadr hazırlığı ölkəmizin iqtisadi və texnoloji inkişafı ilə uzlaşmalıdır. Və ancaq belə olan halda biz istədiyimizə nail ola bilərik. Azad edilmiş ərazilərdə hal-hazırda böyük nəqliyyat layihələri icra edilməyə başlamışdır. Füzuli hava limanının inşası başlamışdır. Kəlbəcər-Laçın rayonların ərazisində qeyd etdiyim kimi ikinci hava limanı inşa ediləcək. Füzuli-Şuşa avtomobil yolunun inşasına biz start vermişik. Bununla paralel olaraq bölgədə nəqliyyat kommunikasiya sahəsində böyük layihələr indi müzakirə edilir.
Ve burada elbette ki Horadiz, Zengilan Demiryolu, ondan sonra Zengilan Nakhçıvan Demiryolu, Nakhçıvan Türkiye Demiryolu lahaları prioritet teşkil edir ve diğer lahalarda hemçinin, çünkü müharibeden sonra yaranmış vəziyyət hesab edirəm ki bölge ülkeleri için yeni imkanlar açır ve Azerbaycan bu sahada əməkdaşlığa hazırdır, əməkdaşlığa öz tövhəsini artık verməkdədir. Çünkü artık benim tarafımdan gösteriş verildi ki Horadiz Ağbənd dəmir yolunun layihələndirilməsi başlasın, start verildi ve diğer layihələr de həmçinin. Ve burada da en müasir texnologiyalar tətbiq edilməlidir ki Azerbaycan bu sahədə də daim liderliyi öz əlində saxlaya bilsin. Mən ümid edirəm ki bütün bu vəzifələri siz şərəflə yerinə yetirəcəksiniz. Ölkəmizin inkişafı üçün indi yeni imkanlar açıldı. Azərbaycan özünü dünyada layiqətli, güclü, məsuliyyətli ölkə kimi göstərmişdir. Müharibə bir çoxları üçün Azərbaycanın potensialının nədən ibarət olduğunu göstərmişdir. Biz döyüş meydanında qələbə qazandıq. Biz mülki sahədə qələbə qazandıq. Çünki əgər güclü iqtisadiyyat qurmasaydı, güclü ordu qura bilməzdik. Ona görə bütün amillərin sintezi həm qələbəni şərtləndirdi, həm də bundan sonra bizim inkişaf dinamikamızı da şərtləndirəcək. Hətta pandemiya dövründə də bizim qeyri-neft sənayemiz artmışdı, özü də böyük dərəcədə. Keçən il 12.5% qeyri-neft sənayemiz artmışdı. Nəyə görə? Texnoloji inkişaf, sənayeləşmə, investisiyalar, güzəşli şərtlərlə kreditlərin verilməsi, dövlət, özəl sektor tərəfdaşlığı, bütün bu faktorlar öz rolunu oynayıb və texnologiyalar sahəsində, telekommunikasiya sahəsində bir çox artıq yerli şirkətlər yaranmışdır və fəaliyyət göstərir həm Azərbaycanda, həm xaricdə. Onlara da biz dəstək verməliyik. Onların xaricdəki fəaliyyətlərinə dəstək verməliyik və burada da dövlət, özəl sektor tərəfdaşlığı bir nümunə olmalıdır. Bu sahə hər bir ölkə üçün, deyə bilərəm ki, hər bir ölkənin gələcəyi üçün həll edici sahədir. Texnoloji inkişafda kim qabağa gedibsə, o da udacaq. Kim geridə qalıbsa, asılı vəziyyətdə qalacaqdır. İndi sir deyil ki, elə peşələr var ki, 5 ildən sonra bu peşələr sıradan çıxacaq. Yani olmayacak. Yeni peşeler meydana çıkacak ve biz hazır olmalıyız ki bu peşelere yelenek, hazır olmalıyız ki kadr potansiyelimiz imkan versin ki dünyada giden bu sənayeləşmə xüsusilə 4. sənaye inqilabı ile bağlı olan prosesler daim Azerbaycan'ın inkişafını təmin etsin. Ve təsadüfi değil ki Davos Ümumdünya Forumu məhz Azərbaycanı 4. sənaye inqilabının mərkəzlərindən biri seçdi. Məhz onların təşəbbüsü ilə bu baş verdi və müvafiq sənəd də imzalandı. Ona görə sizin nazirliyinizin üzərinə böyük funksiyalar düşür. Sizdən əvvəl bu vəzifədə çalışmış nazirin fəaliyyətindən də mən razıyam. O da öz vəzifə borcunu şərəflə yerinə yetirirdi, bir çox önəmli məsələləri həll etmişdir, Azərbaycanın bu sahədəki inkişafını təmin etmişdir. Ancaq islahatlar hər yerdə gedir, islahatlar labüddür və yeni vəzifələr çıxır, ölkə qarşısında yeni vəzifələr durur və mən hesab edirəm ki, bu vəzifələri
siz icra edebilirsiniz. Herhalde buna ümit edirəm. Ve bir daha kaydetmek istedim ki, bu size gösterilen büyük inamdır, itimattır ve sizin için büyük mesuliyettir. Siz bu mesuliyeti öz işinizle doğrultmalısınız. Teşekkür ederim Cənab Prezident. İlk önce icazı verseydiniz, sizin rehberiniz altında kazanılmış büyük qələbə münasibetiyle təbrik ederim. 44 günlük müharibə ordumuzun göstərdiyi peşəkarlıq nümayiş etdirdi ki, bugün Azərbaycanda istənilən sahədə güclü kadr potensialı formalaşmışdır və sizin seçim imkanlarınızın geniş olduğu bir təqdirdə mənə bu yüksək etimadı göstərdiyiniz üçün sizə dərin təşəkkürümü bildirirəm və bu fakt öz-özlüyündə mənim məsuliyyətimi daha da artırmış olur. Görülən işlərə verdiyiniz qiymətlə bağlı isə qeyd edim ki, sizdən bu sözləri eşitmək şərəfli olduğu qədər də məsuliyyətdir. Ama hiç şüphesiz ki, sizin yürüttüğünüz harici siyaset nəticəsində ölkəmizin etibarlı tərəfdaşımızı olmasaydı, heç bir dövlət peyklər kimi yüksək texnoloji məhsulları bizə ixrac etməzdi. Eyni zamanda, Cənab Prezident, sizin yürüttüğünüz daxili siyaset nəticəsində ölkəmizin iqtisadi qüdrəti və nəticə etibarilə maliyyə resurslarımız olmasaydı, bu peykləri əldə etmək imkanımız olmazdı. Ən başlıcası, Cənab Prezident, sizin kosmik sənayenin inkişafına göstərdiyiniz davamlı diqqət və qayğı uğurlarımızı şərtləndirən əsas amillər olmuşdur. Mənim və həmkarlarımın üzərində düşən isə sadəcə bu əlverişli vəziyyətdən istifadə edərək sizin etimadınızı doğrultmaq idi. Yeni təyinatla üzərimə düşən vəzifələri və bu vəzifələrdən irəli gələn şəxsi məsuliyyətimi də tam şəkildə dərk edirəm. Nazirliyin tabeliyində olan müəssisələrin effektiv fəaliyyət göstərmələri üçün onların ən qısa zamanda korporativləşmələrinin vacib olduğunu anlamaqla yanaşı, əsas vəzifəmizin sahə üzrə, yəni nazirliyə həvalə edilmiş sahə üzrə effektiv dövlət siyasətinin həyata keçirilməsi, ədalətli tənzimləmə mexanizmlərinin yaradılması və nəticə etibarilə ədalətli rəqabət mühitinin formalaşdırılmasıdır. Cənab Prezident, siz hər zaman söyləyirsiniz ki, əgər ədalətli rəqabət mühiti formalaşarsa, o zaman həmən sektora xarici investisiyaların axını baş verər və bu da özü-özlüyündə yalnız həmən sektorda deyil, ümumiyyətlə ölkədə innovasiya və texnologiyaların inkişafını təşviq etmiş olar. Cənab Prezident, sonda icazə verin, sizə əmin edeyim ki, sizin iqtisadi islahatların dərinləşməsi ilə bağlı qoyduğunuz tapşırıqlara da sahə nazirliyi olaraq öz töhfəmizi verə bilmək üçün əlimizdən gələn əsirgəməyəcəyik və həmkarlarımla birlikdə nazirliyin səlahiyyətləri çərçivəsində qəbul edəcəyimiz bütün qərarların və atacağımız bütün addımların əsas qiymətləndirmə meyarı sizin siyasətinizin ayrılmaz hissəsi olan Azərbaycan vətəndaşlarının sosial maraqlarının qorunması olacaq. Bir daha göstərdiyiniz bu yüksək etimada görə sizə dərin təşəkkürümü bildirirəm və bütün işimizlə çalışacağıq ki, sizin etimadınızı doğrulaq. Cənab Prezident, çox sağ olun.